Öten ilin sonlarında Almanya'dan deportasiya olunan ve bu il yanvarın 25'inde saxlanılan Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Pünhan Kərimlinin işi ilə bağlı mayın 23'ünde Bakı Ağır Cinayətlər Məhkəməsində hazırlık iclası təxirə salınıb. Bu barədə Pünhan Kərimlinin atası Vahid Kərimov jurnalistlərə açıqlama verib. Prosesdə nə baş verdi? Proses verildi, nə baş verəcək? İlə çağırdılar içəri, sənədlərimizi aldılar, telefonlarımızı aldılar. Dedilər ki, təxirə salındı. 5 dəqiqədən sonra dedilər, təxirə salındı. Mən sadəcə olaraq, bilirsən, necə deyərlər, Kərimli Pünhan Vahid oğlu 89-cu ildə anadan olub. O, ali təhsilidir. Onun hələ o, nə cür deyimi, nə cür danışır? O, Nərmanov rayonunun müstəntiqi Elnur Məmmədov, mənim oğlumun ali təhsilli oğlu ola, deyir ki, onun heç bir önəmi oynamır. Əgər önəmli deyilsə, elə heç orta savab deyilsə, lap savabsız deyilsə, nə üçün onu yazmadı ki, Amerika da hansısa universiteti qarıb, ya doktoranturan, önəmi yox isə. Onların nə maraqlıdır. Mənim oğlumun siyasi baxışına görə həbs eləyiblər. 534.4.3 maddəsi ilə narkobaron kimi. Əgər mənim oğlum narkobaronsa demək atarsa mən də narkotik şəbəkəm var, plantasiyam var, gəlsinlər yoxlasınlar. 9-cu mərtəbədə Krişada mən plantasiya əkmişəm, becərirəm, narkotika becərirəm. Belə Allahsızlığı olmaz. İndi məhkəməyə çağırırlar neçə vaxt. 4 aydır mənim oğlumu günahsız yatızdırırlar. İdman 10 dəfə mənim oğlum Azərbaycan Respublikasının üç rəngli bayrağını başı üstə qaldırıb. Respublikası üzərə birinci, ikinci, üçüncü yerlər tutmuşdu. Sarı göy sarı kəmər almışdı, sarı kəmər verib. Və onun hakimi Teyyub Əzizov da olmuşdu onun idman ustası. Belə siz məhkəmədə oğlunuzu görə bildiniz, yəni oğlunuzla danışa bildiniz? Yox, imkan vermədilər danışmağa. Oğlumu salıblar kletkiya, məni isə sərhəd qoyublar. Buradan bir yana keçmək olmaz. İtirazımı bildirdim. Vahid müəllim, oğlunuzun həbsini siyasi sifariş mi hesab edirsiniz? Bəli, siyasi sifarişdir. Ona görə ki, 3 ildir mənim oğlum orada ailəli. Bir Allahsızlıq olar. Mən başa düşünürəm. Bu hakimiyyət niyə belə eləyir? Mən demirəm İlham Əliyev, yəni 200 ildə, 250 ildə biz torpaqlarımız həmişə işqal olunub, biz heç vaxtı torpaqlarımızdan bir metrə də geri alınmamışdır. Bu kasıb insanların, kasıb valideynlərin 3000 şəhid yolu ilə, başda Ali Başkomandanımız olmaq şərti ilə İlham Əliyev, Heydər oğlu, başda olmaqla torpaqlarımızın 80%-ni biz geri qaytarmışıq, inşallah Xankəndin də geri qaytararaq. Amma əfsuslar olsun ki, bu sifarişçilər kimdir, mənim oğlumu siyasi baxışına görə həbs eləyiblər. Siyasi baxışına görə həbs eləyirdilərsə elə siyasi baxışı maddəsini qoyurdular. 5 ay, 3 ay, 1 il ya cərmə ödənməli, cərməsini ödəyərdik. Nədir 534.4.3 maddəsini 5 ildən 12 ilə qədər bir cavanın ailəsi qalıb orada, bir gəncin həyat yoluna, həyat taleyini məhv edirlər. O cavanın Kərimli Pünhanın həyatını məhv eləmirlər. İki nəslinin həyatını məhv eləyirlər. Onun qardaşının, onun bacısının, onun yaxınlarının, əzizlərinin həyatını məhv eləyirlər. Kim eləyir bunu? Bu sifarişçi kimdir? Niyə? Əgərim Pünhan Kərimli narkobaron idisə, narkotika əgər alış-veriş eləyirdisə, niyə kameranı açmırlar? Pünhan Kərimli Vergilər Departamentindən çıxmışdı. Kərimli Pünhanla 12.00-da mən valideyninləyəm bir yerdə olub. Onu Nərmanov Parkının qabağında avtomobili parkov eləyəndən sonra 12.00-da ayrılmışıq. Ve 3 dəqiqədən sonra mən zəng eləmişəm, Pünhan Kərimliyə zəng satmayıb. Mən gəlmişəm evə saat 2-yə işləmiş. Anası məndən xəbər alır, bəs Pünhan hanım dedim, Pünhan Vergilər Departamentinə girdi, yəqin ki, telefonunu söndürdü. Və 12.30-da oradan çıxanda Vergilər Departamentinə niyə kamera olurlar, kameranı açmırlar, baxmırlar.
Pünhan gedəndə saxlamırlar, vergilər departamentinə girəndə vergilər departamentindən çıxıb yani yolu keçəndə saxlayıblar. Vətəndaş əllərini qaldır təslim ol günə. Səndə makar tipli silahı var. Necə olur bunda makar tipli silah var isə? Necə olur? Nərmanov banditlerine deyim ya baş narkotikler mübarizə idarəsinə deyim gedənə qədər həmin silah çörüldü oldu narkotikə. Aparırlar orada mənim oğluma işkəncə verirlər, başqa döyürlər, mədəsinə döyürlər. Niyə, nə səbəbə, hara baxırlar bu işləri aparan bu nazirliklər hara baxır. Nə üçün mənim oğluma işkəncə verirlər? Orada qoyurlar qabağına narkotikanı. Sən iki yolun var, seçimin budur. Yazıbız xoşunluğundan, biz yazanı bizi qəbul edirsən, ya da ki, sənə işkəncə yolu ilə bunu qoyacaq. Mən bilirəm ki, bununla bəlkə də vilayət Eyvazovun, cənab prezidentimizə, ali baş komandarımızın xəbəri yoxdur. Xahiş edirəm, müraciət edirəm. Bu işi nəzarətə götürsünlər, araşdırsınlar. Mənim oğlum nə var, əgər narkobaron idisə, narkotika çəkən idisə, istifadəçisi idisə, nə üçün bu 32 ildə ona həbs eləməmişlər? Orta məktəbdən yoxlasınlar, Allaha şükür indi hər şey var, texnologiya var. Yoxlasınlar, görsünlər, doğrudan mənim oğlum narkotika tanıyır. Mən dəfələrlə mən onlara deyim ki, gətirin onlar, indi də mən burada dedim, o narkotikanı gətirin, boyun onun düzün qabağına. Onun bir cəcəyinin adını mənim oğlum düz desə mən oğlumdan imtina eləyərəm. Mən iki dənə uşaq həyatımıza, dövlətimizə, xalqımıza layiq iki dənə ali təhsilli uşaq böyütmüşəm. Niyə mi? Safa həyat tərzi keçirdirlər. Nə üçün şərlə böyüklərlə mənim oğlumu həbs eləyirlər 5 ildən 12 ilə ona statiya yazırlar. 234.4.3 Mən bilmirəm, mən necə olacaq? Niyə o uşaq, ailəli uşaq, onun ailəsi qalıb orada Almaniyada? Özünü bura deport eləyiblər. Nə üçün mən oğlumu deport elətdirirdilər? Bura siyasi baxışına görə. Nə olsun abi, Allahdan bəla gəlməyib mən oğluma. Mənə və Allahın yetişdiriyi bəndələrdən mən oğluma bəla gəl. İnşallah mənim oğlum çıxar, o cəzasını çəkib çıxar. Elman Quliyev, sənə dillənirəm, sənə mənə çağırış eləyirəm. Əgər mənim kişiliyim varsa, gəl mənlə burada debatda oturaq, haradasa bir televizor kanalında mənlə otur, görün mənim oğlumdan hansı narkotika çıxıb. Mən sizə dəfələrlə ismarıq, sizlə görüşmək istəyirəm. Qaçırsınız, Röşən, Sənan, hamı uzun uşaqlar var. Bəla mənə sizdən gəlib, mənim oğluma gəlib. Allah da sizin bəlanızı verəcək. Allahdan gələndə bəla sizin o rüşvətlə, o korrupsiya ilə yığdığınız pullardan istifadə eləyə bilməyəsiniz balalarınızı. Ona görə o şam kimi sizin balalarınız. Qabağınızda əriyəcək, siz də valideyiniz, heç bir pul kömək eləmir. Amma Allah bizlə də, Allah təala inşallah kömək olar mənə oğlum. Nə qədər cəza verirlərsə onu çəkər çıxar. Ancaq həyatı darmadağın oldu mənə oğlum. Məhkəmə əclası təxirə salındıqdan sonra Pünhan Kərimin hüquqlarını müdafiə edən vəkil Cavad Cavadov və bəzi jurnalistlər Bakı Ağır Cinayətlər Məhkəməsinin yerləşdiyi ərazidən uzaqlaşdıqdan bir qədər sonra isə məhkəmənin qarşısında ətrafdakı insanlara dərdini danışan Pünhan Kərimin atası Vahid Kərimovu məhkəmənin giriş qapısında dayanan şəxs çağıraraq yenidən məhkəmənin olacağını bildirib. Bu barədə Vahid Kərimovun özünü dinləyək. Sizi sonradan içəri dəvət etdilər. Nə baş verdi? Yenidən məhkəmə prosesi oldu mu? Məni sonradan içəri dəvət elədilər ki, yəni məhkəmə getməlidir, məhkəmə olacaq. Mən də etirazımı bildirdim. Həmçinin uşaq da etirazını bildirdi. Yəni saxladılar, indi həqiqətən də təxirə salındı məhkəmə. Prost bilirsə bu vətəndaşları ələ salmaqdır. Vəkil gəlib, burada deyirlər, təxirə salınır məhkəmə. Aradan yarım saat keçəndən sonra dəvət edirlər ki, vəkil də çıxıb gedib. Yəni, təzdən deyirlər ki, məhkəmə olacaq. Mən də və evladım Pünhan Kərimli də, yəni müttəhim kürsüsündə əyləşdirdəkləri. O da ehtirazını bildirir ki, mənim də kürsüz heç bir şeyə getirirəm, yəni məhkəməyə keçirilməsinə ehtirazını bildirdim. Həm uşaq, həm mən.
İndi qaldı həftənin üçüncü günləri. Saat 11:45-də dedi məhkəmə olacaq. İndi inşallah görək onda gələndə nə oyundurğuzacaqlar, nə cür insanları, vətəndaşları ələ salacaqlar. Bu da məhkəmə. Özləri vəkil təklif etdilər Mürvət müəllim. Vallahi deyəsən elə bir şey. Mənim bir yana 68 yaşım var. Özdə yaxın oturmamışam. Biraz uzaq. Mən dərc etirazımı bildirdim ki, o da mənim hakim də Samir Əliyev də mənə etirazını bildirdi ki, sən yerdən niyə icazəsiz danışırsan? Mən deyim icazəsiz danışmıram. Mən sadəcə olaraq siz nə deyirsiniz? Mən deyim 68 yaşım var deyim. 70 haqlamışam dedim. Mən bəlkə çaram deyə işləmirəm. Biraz uzaqdan danışın. Təqdim elədiklər üzrüm mən bilim kimdir. Orada bir cavan oğlan prokuror idi yani. Yani düz dedi, təqdim elədilər. Yenə də deyirəm, mən uzaqda oturmuşam. Yani nə adlarımı bildim, nə familiyalarımı bildim. Samir Əliyevdə yani elə əvvəldən bilirdim. Yani Nərmanov rayonunda mənə demişdilər ki, hakim Samir Əliyev olacaq. O birilərindən nə adını bilmədim, nə familiyasını bilmədim. Yani uzaqda oturmuşam, yenə də deyirəm. Yani sakit dayan deyirdilər, yavaş deyirdilər, ona görə bilmədim adlarını falan. Yəqin ki, onda da gələndə yenə də, nə bilim, vətəndaşları nə cür əla salacaqlar özləri bilmədilər. Ona mən nə deyim? Məhkəmədən ədalətli qərar gözləyirsinizmi? Yox, demək olar yox. Çünki əgər mənim oğlumu şərlə, böhtanla həbs eləyiblərsə, 12 qram, 2,5%, 10 qram, bilmirəm, heroindir, nə bilim, o psikator maddədir. Bir o maddəni, 2,5%, 10 qramdır, ya 12 qramdır. Onunla bir də 7,5%, yenə deyirəm, 12 qramdır, ya 20 qramdır. Yəni o psikator maddə ilə. Əgər mən oğlumu aparıb o baş narkotiklər mübarizə idarəsində, Elman Quliyev başda olmaqla, polkovnik leytenant, yani yanında da köməkçiləri, familiyasını bilmirəm, Rövşənlə Sənan, baş təhqiqatçı da Aburşu Nəcəf, 28 yaşı var yani. Yani bunların yani işgəncə yolu ilə mən yani gəlib məruzə eləyəndə, Elman Quliyevə işgəncədən sonra ki, Pünhan hər şeyi boynuna alır. Yani, ondan sonra düzüblər stolun üstünə həmin o psikator maddi ilə heroini. Yani, Pünhan da məcburiyyət qarşısında, çünki seçim qoyublar qabağına. Ya əgər qəbul eləsən, yani asan yolla, biz deyəni eləsən, işgəncə olmayacaq. Əfsuslar olsun ki, yani elə aparandı işgəncə veriblər Pünhana. Əlavə orada işgəncə veriblər. Əgər işgəncəsiz istəyirsənsə, boynuna götürməlisən. Əgər işgəncə ilə istəsən, yəni sən nə etsən, işgəncə yolu ilə bunu biz sizin boynunuza qoyacaq. Yəni sizin olduğunuzu, siz özünüz yəni təqdim eləyək, boynunuza götürəcək. Və bu yolla, yəni heç ədalətli, əgər ədalətli məhkəmə deyəndə, yəni əgər ədalətli idisə, elə mənim oğlumu həbs eləmişdilər ki, sifarişlə gətirilmişlərsə, heç mən burada heç birinə ədalət gözləmirəm. Sifarişlə gətirilib bu uşaq bura. Sifarişlə gətirilib, əgər onu külli miqdarda 234.4.3 maddəsi ilə əgər ona həbs eləyiblərsə, 4 aydır mən xəstə adam, 12 dəfə əməliyyat olmuşam. Çöllər deyəm, döymədiyim qapı olmayı. Baş polis də var şəhər. Baş polis idarəsində olmuşam, İsmail Əliyevin qəbulunda, İstintaq idarəsinin rəisi, Bəkir Sadiyevin qəbulunda olmuşam, Təhqiqat idarəsinin rəisi, Baş narkotiklər mübarizə idarəsinin rəis mavini, Mahir müəllimlə özünü təqdim eləmədi, bircə adını dedi, əslən Cəbrəlilidir, yaşına qədər dedi ki, 42 yaş. Onun qəbulunda olmuşam, o Nəcəf Əburşu, təhqiqatçı, baş narkotiklər mübarizə idarəsinin təhqiqatçısı. Şəxsə Mahir müəllimin yanına mən çıxandan sonra özüzdən geliyim, məni dəvət edir. Vaxt təyin eləmişik, gedib görüşmüşük. Mənə yəni, deyib ki, güya doğrudan da Pünhan cibindən narkotika çıxır. Mənim isə ona cavabım oldu ki,
narkotika koymuşsan narkotika çıkmalıydı. Doğuşan koysaydın doğuşan çıkardı. Yani o bir absürttü yani. Elbette sen narkotika koymuşsan narkotika. Evvel silah adıyla Hepsiyev, Elman Kuliyev'de onun yanında o emektaşıdır. Yani özünden başka üç emektaş. Silah makar tipli silah adıyla bir de tekrar edilirəm. Hepsiyev'in başına mindirip menzil başına aparana kadar bu silah çevrilir yani bilmem kamilyondu nedir eriyir olur narkotika yani ben oğlumu şerle böhtanla hepsi eliyivler yani ben bilmirəm indi sifarişsiz kimdi nedir məhkəmədən de ben yana ədalətli məhkəmə gözləmirəm çünkü de ilk girişdən ilk danışıqdan məlumdur ki yani ben yani oğlumu eğer ədalətli olsaydı gətirmişdilər elə siyasi baxışına görə həbs eləyərdilər. Cərməsi nə idi, cərməsini ödəyərdi. 4 aydı yatır əgər. Ben onda ədalətli məhkəmə bilərdim ki, bunu doğrudan da 4 ay yatızdırıblar yani o siyasi baxışına qədər. Yani istəsələr yani ədalətli olsa bıraxa bilərlər. Yox, əgər bıraxmayacaqlarsa, buna nə bilir, 8-i, 5 ildən 12 ilədir o statyanın yani cəza çəkməsi. Ola bilsin ki, bilmirəm nə qədər. İndi qaldı o Samirə Əliyevin öz vicdanına, öz qəlbinin yani taliyinə. Ola bilsin, yani 5 il inanmıram deyilə. Yəqin ki, bilmirəm o, 5 il 12 il arası verəcəklər. İndi yenə də deyirəm, qaldı o onun yani insafına, onun vicdanına nə verəcək özü bilər. Yani mən onu açıqlaya bilmərəm ki, 12 il verəcək ya 5 il verəcək.